Kiçik yaşlarından hərbiçi olmaq istəyirdi 25 yaşlı Qüdrət Həsənov. Hərbiçi ola bilməsə də arzusuna vətən müharibəsində çatıb. Könüllü olaraq cəbhəyə yollanıb. Sentyabrın 29-unda Füzuli istiqamətində döyüşə başlayıb. Döyüş başlanında da, səfərbərliyə olanda da gözləmədən elə ilk günlərdən iştirak etməyə başladı. Füzuldan başlamış Qubadlıya qədər hərbi əməliyyatlarda, döyüşdə də iştirak elədi. O elə bil ki, vətən üçün yaranmışdı. Vətən üçün böyüyürdü. Çox vətənpərvər idi, valideyn üçün də yaxşı idi. Yoldaşına da, qonum, qonşu, hamı ondan danışır. Qüdrət Həsənov Füzuli, Cəbrayıl, Zəngilanın işğaldan azad edilməsində böyük şücayət göstərib. Sonuncu zəngi oktyabrın 29-unda Qubadlıdan olub. Ailə övladlarından xəbər almadan qələbə sevincini yaşayıb. Qüdrətin səssizliyi bir ay çəkib. Danışan da həmişə deyərdi ki, narahat olmayın, hər şey yaxşıdır. Biz sonradan bildik ki, demək gizlədirmiş, istəmirmiş ki, biz narahat olaq. Deyirdi, qələbə bizimlədir. Heç narahat olmayın, düşməni necə lazımdır, hara qədər lazımdır, qovulamışıq. Torpaqlarımızı azad edirik, tam sakitçilikdir, narahat olmayın. Dedim, amma narahat olmayın. Vətən üçün gedirəm də, heç nə olmayacaq mənə, gələcəm. Mesajda da yazmışdı mənə. Mama, nə də, salam, sizi çox istəyirəm, özünüzdən müğayət olun. Məndən narahat olmayın. Danışanda da deyirdi ki, məndən narahat olmayın, hər şey yaxşıdır. Döyüş yolu 29 rəqəmi ilə başlayan, sonuncu zəngi oktyabrın 29-unda olan Qüdrətin şəhid olduğu xəbər də noyabrın 29-u gəlib. Qüdrət Həsənov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Demiş ki, mən istəyirəm, mən gəlməmiş, hamı bizdə olsun, hamı yığışsın, hamı məni qarşılasın. Xoşu gəlirdi. Yəni, həqiqətən də arzusu ürəyində qalmadı, istədiyi kimi doldu. Yəni, gəlməmiş, hamı onu qarşılamağa gəldi. O arzuların üstündən xət çəkdi. 8 il istədiyi qızın üstündən xət çəkdi, vətən uğrunda getdi. Deyirdi, mən böyüyəndə məni hamı tanıyacaq.